Hazır hörmətli həm vətənnəmlərim, Azərbaycanlılar. Bu filmi çəkməkdə mənim bir məqsədim var. Eee, buradan sizə göstərmək istəyirəm ki, e, Azərbaycan televiziyalarımdə Azərbaycanın rüşvətxör məmurları, başında prezident olmaqla, e, xalqımıza yalan informasiyalar çatdırırlar ki, güy Avropada cəmiat acından ölü, nə bilm Avropa belə getdi. Bura Amsterdamın elə bir hissəsidir ki, yəni ə e, elə bilin ki, qara çuxurum e, siz deyəndə de, e, e, o məscid var, Vahabilər məscidi, onun yanıdır. E, bu yoldakı duruma baxın. Astonovkası, yəni avtobus durağı, durağı, insanlar dün, yani, nişanlarına baxın, düzülmə qaydalarına baxın. Yol nişanlarını saysanız, burada doğru yol nişanlarını saysanız, bu küçənin qırağında elə İlham Əliyevin o eskortunu qurulur. Yəni ki, insanların başını oynatmayın lar Avropada normal yaşayır. Demokratik, sivil, hər bir qaydalara riayət edərək. Elə bu velosipedləri sayın siz. Küçələrdəki velosipedləri. Yəni bu velosipedlərin, elə bu qıraqdakı velosipedlərin pulu ilə Azərbaycanda bir 20-30 dənə ə autobus almalı olardı. Nədən danışırsınız? İnsanları yalladırsınız, ay yalançı məmurlar. Yalançı məmurlar, yalançı prezident, nə bilim saxtakarlar. Bura Avropadır, Avropa yaşayır, Avropalılar köv çəkir və heç bir problemləri də yoxdur. Baxın, indi Rusiya kəlləmə ayına gedir, sonra da gedəcək Azərbaycan. Çünki bir ölkədəki bir prezident ölkəni ölkə kimi yox, onun şəxsi malı kimi idarə edirsə, demək bu ölkənin sonu yoxdur. İlham Əliyev getməlisən, getməlisən. Çünki sənin yolun Putin yoludur, sənin yolun Kadafi yoludur. Bağ belə işlərlə məşgul olsanız, insanların həyatını yaxşılaşdırmaq istəsəniz, bununla nə yer sənayil olmaq olar, Azərbaycanın gələcəyi gözəl olar, Azərbaycan demokratik və azad bir ölkə olar. Məndən bu qədər, öfrəm sizləri.